Zəngərəndə kivi bağlarında məhsul yığımına başlanıb. Ötən illərdən fərqli olaraq bu il bağlardan tez yığılan kivi xarici bazarlara göndərilir. Bu il havaların əlverişli keçməsi bağlarda məhsulluluğa müsbət təsir edib. Lənçəranlı təsərrüfat rəhbəri Rəftərə Şigirovanın İstisu qəsəbəsində 15 hektar sahədə yaratdığı sitrus vadisində digər sitrus ağacları ilə yanaşı 3 hektardan çox kivi bağı var. 2000 ağacın ekildiyi bu bağdan 6-cı ildir ki, kivi yığılır. Təsərrüfatın daimi işçiləri olsa da, ondan çox qəsəbə sakini buradan qazanc əldə edir. Onlardan biri də Gülqəz Sabbarov adır. İstisu qəsəbəsində yaşayan Gülqəz Sabbarova bildirir ki, bağda uzun müddətdir işləyir. İstisü kəsəbəsində yaşayıram. Burda fermerdə işləyirik. Yerli sakinlər də gəlib burda yığıllar, çivi yığıllar. Biz pullarımız da var. 300 kilo, 400 kilo yağırıq də belə. Yaxşıdır. Qazanc mənim bayıdır. Təsərrüfat sahibi Rəftara Şükurova deyir ki, bu il kiwi yığımına çox erkən başlayıb. Yığım oktyobrun axırı, noybrun əvvəlinə kimi davam edəcək. Məhsuldarlıq yaxşıdır. Təsərrüfatçı yığımın sonuna kimi kiwi bağından 40 tona yaxın məhsul toplayacaqlarını deyir. Yığdığımız kiwilər e, ixracata gedir və biz çalışırıq ki, keyfiyyətli məhsul verək. Bu il də şükürəllə Allah məhsulumuz boldu. Ertəkəndən yığıma başlamaq fürsəti qazanmışıq. İndi hələlik ki, biz seçmə üsulu ilə aparırıq. Yəni təzə yetişmiş meyvələri dəririk deyə. Gözlədiyimiz nəticə olacaq, yəni hələ ki 1 bir 10 12 ton yığıb məhsul vermişik. Bağlardan dərilən kivi maşınlara qoyularaq xarici bazarlara göndərilir. 1 kq-ı 1 manat 50 qəpiyə satılan kivi hazırda Ukrayna bazarlarına aparılır. Qeyd edək ki, Lənkəranda ümumilikdə 11 hektara yaxın sahədə kivi bağları salınıb. Mina Cəfərlilə, Vüsal Yaqubov, Lənkəran